Salam, artıq bizim dünənki yarı finalın finalçıları məlumdur. Finalçılarımız Dahilər, Mübariz, Hünər və Ayın Ulduzları komandalarıdır. İndi isə bir-bir yaxınlaşaq uşaqlardan dünənki yarışın təəssüratlarını alaq. Uşaqlar, salam, necəsiz? Yaxşıyıq. Necə keçdi dünən? Təəssüratlarınız necədir? Super. Komandanın kapitanı kimdir? Aha, adı nədir? Nahid. Yaxşı, de görün mənə, dünənki təəssüratlar necə idi? Çox yaxşı. Aha, sualları bəyəndiniz? Bəli. Dünəndən bugünə bəs neynəmisiniz? Hazırlaşmışsınız yoxsa ancaq dincəlmisiniz? Hazırlaşmışıq. Hazırlaşmışsınız. Nələrə əsasən hazırlaşmışsınız? Nələri üzrə təkrarlar eləmisiniz? Dünya görüşü, musiqi alətləri, sonra bəs fənlərdə məntiq, sonra Azərbaycan dilindən, Azərbaycan dili, aha. Uğurlar uşaqlar sizə. Sağ olun. İndi yaxınlaşaq Mübariz komandasına. Sağlar, necəsiz? Əhval-ruhiyyə necədir? Yaxşıdır. Necə? Bomba kimi. Bomba kimi. Yaxşı. Dünəndən bugünə dualarla. Dünəndən bugünə necədir vəziyyət? Hazırlaşmışıq yoxsa dincəlmişik? Həm hazırlaşmışıq. Əsasən hansı fənlər üzrə təkrarlar eləmişik? Azərbaycan dili, riyaziyyat, dua. Azərbaycan riyaziyyat və dua. Əla. Uğurlar uşaqlar sizə. Sağ olun. İndi yaxınlaşaq Hünər komandasına. Uşaqlar necəsiz? Yaxşıyıq. Çox sağ olun, biz də yaxşıyıq. Uşaqlar hazırlaşmışıq yoxsa dincəlmişik ancaq? Hazırlaşmışıq. Hazırlaşmışsınız. Cüzi. Əsasən hansı fənlər üzrə hazırlaşmışıq? Riyaziyyat, məntiq, dünya görüşü. Azərbaycan dili. Azərbaycan Allah'a əmanət. Azərbaycan Allah'a əmanət. Yaxşı. Sağlar üçün uğurlar sizə. Sağ olun. İndi isə Ayın Ulduzları komandamıza yaxınlaşaq. Uşaqlar, vəziyyət necədir? Yaxşı. Hazırlaşmışıq? Bəli. Yoxsa dincəlmişik ancaq? Həm dincəlmişik, həm hazırlaşmışıq. Əsasən hansı fənlər üzrə təkrarlar eləmişik? Hamısı riyaziyyat. Riyaziyyat, əsas riyaziyyat. Başqa bəs? Dünya görüşü. Dünya görüşü. Dünya görüşündən nələr üzrə hazırlaşmışıq? Nələrə baxmışıq? Səhralar. Alimlər, kinolar, əla uşaqlar, heç nə. Hamınıza uğurlar arzulayıram. Sağ olun. İsə bizim mükafatlarımızdır. Demək, birinci yerin qalibinə kubok, birinci yer üçün medal, sertifikat və pul mükafatımız var. İkinci yerin qalibinə sertifikat, medal. Üçüncü yerin qaliblərinə də sertifikat və medallarımız. Hamınıza uğurlar arzulayırıq. Görüşündən birinci sualı səsləndirirəm. Şərq ilə qərbin qovuşduğu coğrafi ərazidə yerləşən Azərbaycanın paytaxtı özünəməxsus memarlığı ilə fərqlənir. Paytaxtın simasına xüsusi yaraşıq verən yeni memarlıq nümunələrinin inşası Bakını daha da gözəlləşdirir. Bu tikilinin hündürlüyü 190 metrdir. Tikiliş üçün 350 milyon ABŞ dolları xərclənib. Bu möhtəşəm kompleks hazırda dünyanın ən gözəl müasir memarlıq incilərindən sayılır. Bura otellər, mənzillər və ofislər daxildir. Axşam üzərində bayraq tutmuş rəqs edən insanlar və bayrağımızın rəngləri növbəli şəkildə əks olunan bu tikili Bakının istənilən yerindən görünür. Bu memarlıq incisinin adı nədir? Cavabımız uşaqlar alov güllələridir. Mübariz komandasına 100 xal yazılır hesabına. Afərin uşaqlar.
bitmək bilməyən əzminin nəticəsi olan bu gəminin istehsalına 1909-cu ildə başlanılıb. 3 il yarım müddətində ərsəyə gəldi və dövrünün ən son texnologiyası ilə inşa edilən ilk gəmi idi. 10 aprel 1912-ci ildə Britaniyada Southampton limanında hərəkət etdi. Birinci yolçuluğunda 2224 adam gəminin ilk sərnişinləri idi. Dövrünün buxarlı gəmi sistemi ilə müqayisə ediləndə tam bir yenilik idi. O öz dövrünün ən böyük transatlantik sərnişin gəmisi idi. Bu gəminin iceberglə toqquşandan 2 saat 40 dəqiqə sonra sulara qərq olmuşdu. Batmayan gəmi adlandırılan bu gəmi yüzlərlə sərnişini ilə birlikdə okeanın dibinə qərq oldu. Bu hansı gəmi idi? Bu gəminin iceberglə toqquşandan 2 saat 40 dəqiqə sonra sulara qərq olmuşdu. Batmayan gəmi adlandırılan bu gəmi yüzlərlə sərnişini ilə birlikdə okeanın dibinə qərq oldu. Bu hansı gəmi idi? Əlbəttə, doğru cavab Titanik gəmisidir. Ən birinci düzgün cavab verən Hünər komandası olduğuna görə 300 bal Hünər komandasına yazılır. Yani patladı Cahil. Patlayacak mı? Cahil. Ha oğlum. Tamam da bu gördüğün doğayan bir eser kalmış. Baba, olmadı bana bakın. Yok oğlum olmaz. Bu çok korkulu. Yaşatı patlayış olacak. Ne məqsədlə davet hazırlayacaqlar? Dəyərli davet hazırlaması gəlir. Ata, ben yakından da yol çıkan olacağım. Oğlum nasıl yiyeceksin? Bak gör bizim yolumuz hara kadar uzanacak. Tezliyle burada böyle bir göstere yükselecek. Dağların sinesi kim sırayla Sabah yol səndən inanmır. Bəli, ayrıca Tarihin sütunlu səhifələrində insanlar bir-birinə nəfəs verməkdə razılaşırdı. Zamanla elə bir vasitə ortaya çıxdı ki, sadə dəyişmələr sistemə saldı. Əvvəllər səri bir qalb içində gizlənmişdi, sonralar incə, dəyəri görünməyən, lakin yön verən varlığa çevrildi. O, artıq əllə tutulan deyil, çox vaxt rəqəmlərin arxasında gizlənir. Onun varlığı, münasibətləri formalaşdırır, baxışları dəyişdirir, bəzən səssizcə hökmürür. O, hissəyə aparan qalır, ya da vicdanı sınava çəkən düzgü olardır. O olmadan ticarət səhnəsi susar. Bəzən insanlar onun xəyalı ilə yaşayır, bəzən də yükü ilə əyilir. Lakin onun mahiyyəti sadədir, vasitə olmaq, amma məqsəd kimi görünmək. O nədir? Suallar sizdə oxuya bilərik. Kimsə suallar götürün. Sağlam göstərə bilənləri.
sahiblərindən indi isə müsahibəmizi alaq. Uşaqlar necə keçdi yarışmamız? Yaxşı. Təbrik edirəm öncə sizi. Həmişə Çox sağ uğurlarınız olun. bol olsun. Fikirlərinizi alaq. Biz onsuz da qalib olacağımızı bilirdik. Ona görə də heç həyəcan yox idi. Həyəcan yox idi. Bizim üçün bu çox xoş idi və udacağımıza əminəm. Bəyəndiniz uşaqlar yarışı? Dünən çox hazırlaşmışdım. Ona görə də udacağımızı. Nə üzrə əsasən hazırlaşmışdıq? Dünya görüşü. Dünya görüşü. Mən bilirdim ki, Aha. Əslində əvvəldən udacağımızı bilirdik. Birinci turda da əslində dominantlıq oyun boyu bizim əlimizdə oldu. Amma axırıncı qutu sualına yanlış cavab verdik birinci turda. İkinci turda isə bu qutu sualına dostumuz Amin çox sağ olsun doğru cavab verdi. Onun sayəsində çempion olduq. Müəllimlərimizə də təşəkkür edirik bizi belə öyrətdiyinə görə. Biz də təşəkkür edirik. Amin, hardan bildin ki, orada cavab puldur qutu sualında? Elə ilk cümlədən başa düşdüm. Hansı cümlədən? O cümlə də yadımda. Yadımda qalır. İlk cümlədə dedi ki, insanlar qədimdən bəri bundan istifadə edirlər. Axırıncı cümlədə də demişdi ki, bundan ticarətdə daha çox istifadə Oradan başa edilir. düşdün. Oradan Aferin. dəqiq. Süpersiz uşaqlar. Sizi təbrik edirəm. Uğurlar arzulayıram hər zaman sizə.